إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام أتمان الأكملان على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين، وبعد. Möhtərəm müsəlmanlar, bizim bugünkü dərsimizdə inşallah Allah Subhanahu ve Taala'nın gözəl ad və sifətlərindən danışacağıq və birbaşa mövzuya keçirik. İnşallah mənzilətul ilmi bi əsmaillahi taala və sifatih. Allahu Taala'nın isim və sifətlərini yəni Allah Taala'nın isim və sifətləri haqqında olan elmin mənziləsi, yəni dərəcəsi. Oxuduğumuz kitab isə Şeyx Mədinənin böyük alimi Şeyx Abdülmühsin Əli Abbadi Hafizahullahın oğlu Şeyx Abdurrazaq İbn Abdülmühsin Əli Bədrin kitabıdır. Fikhul Əsmaul Husna. Yəni Allahu Taala'nın, yəni gözəl adlarının fikri adlı kitabdan inşallah silsilə dərslərimiz olacaq. Şeyx Hafizahullah buyurur ki: Mənzilətul ilmi bi əsmaillahi taala və sifati. Allahu Taala'nın isim və sifətlərini yəni öyrənən elmin mənziləsi, dərəcəsi. إن الفقه في أسماء الله الحسنى باب شريف من العلم. Şeyx deyir ki, həqiqətən də Allah Taala'nın gözəl adlarını başa düşmək bu elmdə olan şərəfli bir babdır. Bəl huval fiqhul əkbər. Əksinə bu ən böyük fiqdir. Yəni ən böyük anlayış, başa düşməkdir, yəni dində. وهو يدخل دخولا اوليا ومقدما في قوله صلى الله عليه وسلم من يريد الله به خيرا يفقهه في الدين متفق عليه. Və deyir ki, bu yəni elm ən birinci peyğəmbər sallallahu alayhi və sallamın hədisinə daxil olur ki, hədisdə peyğəmbər sallallahu alayhi və sallam deyir ki, Allah kimin üçün xeyir istəyərsə onu dində fəqih edər. Yəni şeyx deyir ki, bu elm burdakı mənaya, dindəki fəqihliyə daxil olan olmağa daha haqlıdır bu elmin mənziləsi. Və bu hədisi Buxari Müslim rivayət edir. Və huwa əşrafu ma surfat fihi al-anfus və xeyru ma sa'a fi təhsilihi və neylihi ulunnuha və rəşad. Və deyir ki, bu elm Allah Taala'nın yəni isim və sifətlərini bilmək nəfslərin sərf etdiyi ən şərəfli bir şeydir. Və öyrənmək üçün ağıl və istiqamət sahiblərinin nail olmaq, yəni onu təhsil etməyə, nail etməyə yəni səy göstər, ən gözəl göstərdiyi səydir. Bəl huval ghayatəllati tusabiqu ilayhal mutasabiqun. Əksinə bu yarışan insanların, yəni yarışan möminlərin yəni yarışdığı ən yəni yarışdığı qayədir yəni. Və nihayatu lati tunafisu fiha almutanafisun. Və yəni bir-biri ilə yarışanların yəni üzərində yarışdığı son mənzildir yəni. Yəni və huwa imadus seyr ilallah. Və bu Allaha tərəf getməyin dayaqlarıdır, dirəkləridir. Vel madkhalul qawim li neyli mahabbihi və rida. Və bu Allah Taala'nın sevdiyi və razı qaldığı, yəni əməllərə nail olmaq üçün çox möhkəm bir girişdir, yəni giriş qapısıdır. Yəni bu elm ki Allah Taala'nın isim və sifətlərini öyrədir, bu Allah Taala'nın sevdiyi və razılı qaldığı qapı, yəni möhkəm bir giriş qapısıdır bu şeylərə nail olmaq üçün.
والصراط المستقيم لكل من أحبه الله واجتباه. Ve bu Allah Teala'nın her bir sevdiği ve seçtiği kula, kul üçün sırat el müstakimdir, yani doğru yol gösterir, gösterendir. Ve kema enne li kulli binain asasen fe inne asase binaed din el iman. El imanu billahi subhanahu ve bi esmaihi ve sifatih. Ve deyir ki, necə ki her bir binanın temeli, esası var ve Allah Teala'ya yani iman getirmeyin, iman getirmekteki, yani bu dinin Allah Teala'nın uca Allah'ın isim ve sifətləriyle Allah Teala'ya iman getirmek, bu dinin neydir? Dinin temelidir. Ve kullama kana hadha'l asas rasihan hamala'l bunyan bi quwwatin wa thiqatin ve salima min't tada'i ve's suqut. Ve deyir ki, ve her defa da bu, yani bina, yani Allah Teala isim ve sıfatları da bilmek binası, dinin esas temeli, bu ne kadar mühkem olarsa, bu öz yani binasını daha qüvvətlə və sabitliklə daşıyar və yıxılmaqdan və düşməkdən salamat qalar. Və İbn Qeym rahmehullah demişdir ki, qala İbn Qeym rahmehullah, mən aradə ulu bunyanihi fə aleyhi bi təvsiqi əsasihi və ihkamihi və şiddətəl ihtinabi. Deyir ki, kimdir öz binasının təməllərinin yəni yüksək olmağını istəyirsə, gələk o kimsə öz təməlini, yəni sütununu möhkəm eləsin və buna, yəni şiddətli şəkildə buna diqqət göstərsin. Fə inna uluvəl bunyan alə qadri təvsiqil əsasi və ihkami. Və deyir, çünki yəni binanın yüksəkliyi bu təməllərin əsasların yəni möhkəm olmağı nisbətindədir. Yəni nə qədər bir şeyin təməlini möhkəm edərsənsə, o qədər də onun üzərində yüksək bir bina tikmək mümkündür. Fəl-əmal və dərəcət bunyanun və əsasuhəl iman. Və deyir ki, beləcə əməllər və dərəcələr binadır, bunun əsası təməli isə insanın imanıdır. ومتى كان الاساس وثيقا حمل البنيان واعتلى عليه. Və nə zaman ki deməli əsas təməl möhkəm olacaqsa, o zaman deməli o binanın üzərindəki binanı daşıya bilər və həmin bina o təməlin üzərində ucala bilər. وإذا تهدم شيء من البنيان سهل تداركه. Və deyir ki, əgər deyir, bir şey binanı dağıdarsa, yəni o zaman elə bil ki, ona çatmaq asan olar. Və idə kənəl əsas qeyru vəthiq, ləm yərtəfi'il bunyan və ləm yəthbut. Deyir ki, əgər deyir, bir şeyin təməli möhkəm olmazsa, və o zaman deyir, bina yüksəlməz və sabit olmaz. Və idə təhəddəmə şeyun minəl əsas səqatal bünyən əvkədi. Əgər deyir, bina öz təməlindən dağılarsa, əgər deyir, bir şey öz təməlindən dağılarsa, o bu zaman əgər deyir, əsas təməlindən dağılarsa, bina çökər və yaxud da az çökməyə yaxın bir hala gələr. Beləcə öz yəni himməsini bilən insan öz təməlini və əsaslarını gərək doğruya yönəltsin. Vəl cəhilu yərfəu fil bina yəni an qeyr əsasin. Arif olan öz himməsini, təməllərinin və əsaslarını düzəltməklə düzəldər. Amma deyir, cahil insan isə qeyri öz binasını təməl olmadan
temelsiz bir şey üzərində bina edər. Fələ yəlbəth bünyanəhu ən yasqud. Və deyir, çox keçməz ki, onun binası, yəni üzərində qurduğu binası çökər. Yəni, daha doğrusu, arif olan insanı öz təməllərini və əsaslarını düzəltmək maraqlandırar. Cahil olan insan isə öz binasını təməlsiz olaraq tikər və çox keçməz ki, onun binası, yəni üzərində qurduğu bina, təməlsiz binası çökər. Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, Əfəmən əssəsə bünyanəhu alə təqva minəllah və ridvanin xayrun, əmmən əssəsə bünyanəhu alə şəfə cürufin hərin fənhərə bihi fi nəri cəhənnəm. Tövbə Sürəsi 109-cu ayədə Allah-u Teala buyurur ki, binasını Allah qorxusu və onun rızası üzərində quran kəs daha yaxşıdır, yoxsa binasını dağılmaqda olan uçurumun lap kənarında quran və onunla birlikdə cəhənnəm oduna yuvarlanan kəs. Sonra Şeyx Hafizəhullah deyir, Fəl-əsəs lübinə il-əməl kəl-quvvəti libədən il-insən. Və deyir ki, binanın təməli, elə isə binanın təməli, yəni, əməlləri qurmaq üçün olan təməlin əsası bu nəyə bənziyirdir? Necə ki, insanın bədəninin qüvvəti misalındadır. Fəizə kənətil quvvə qaviyyə həmələtil bədən və dəfəət kəthirə minələfət. Deyir, əgər deyir, insanın deyir, qüvvəsi çox olarsa, insan güclü olarsa, bu insanın bədənini daşıyar, bədən tab gətirər və bir çox xəstəlikləri, müsibətləri özündən dəf edər. Və idə kənətil quvvə zəifə, da'ufa həmləhə lil bədən və kənətil əfət iləyhi əsra şey. Əgər deyir, insanın bədənin gücü, qüvvəsi zəif olarsa, bu səbəb olar ki, insanın bədəninin bu bədəni daşımağa, bədəni zəif daşımağa səbəb olar və beləcə bədənə bəlaların daha tez gəlməyi, yəni xəstəliklərin daha tez gəlməyinə səbəb olar. Sonra deyir ki, Fəhmil bünyanəkə alə quvvəti əsasil imən. Və deyir ki, elə isə sən deyir, öz binanı, təməlini, yəni imanın əsasının qüvvətinə üzərinə sərf et. Fəizə təşəəsə şeyun min əali əl binə və sathihi kənə tədarukuhu tədarukuhu əshəl əleyhi min xarabil əsas. Sonra şeyx deyir ki, əgər bir şey binanın üzərindən, yəni tikili bir şeyin üzərindən dağılarsa, yəni binanın damından, tikilinin üzərindən dağılarsa, sənin bunu deyir, buna çatmağın, yəni bunu düzəltməyin sənin üçün daha əsasdır. Yəni sənin üçün daha rahat olar. Nəinki bu əgər bina kökündən dağılarsa, bunu düzəltmək daha çətindir. Yəni bunu demək istəyir. وهذا الأساس أمران صحة المعرفة بالله وأمره وأسمائه وصفاته. Deyir ki, və bu əsas da iki şeylə olur. Birincisi, yəni Allah-u Teala'nı tanımağın, Allah-u Teala'nı tanımağın, onun əmrini, onun isim və sifətlərini bilmək. İkincisi, və səni təcridul inqiyad ləhu və lirasulihi dunə məsivə və Allaha və onun elçisinə başqaları olmadan, yalnız Allah və Rasuluna itaətdə özünü, yəni itaətini sırf Allah və Rasuluna ayırmaq. Fə hədə əvthəqu əsəsin əssəsə ləabudu aleyhi bünyanə. Və deyir ki, bu iki şey nədir? Bir qulun öz təməllərini üzərində qurduğu ən möhkəm təməllərdir. Və bi həsbihi yətəli əlbinə məşə. Və deyir, bunun nisbətində də qul öz
təməlini, yəni dinini, dinini, əqidəsini bunun üzərində təməl, yəni istədiyi kimi bunun nisbətində öz təməllərini yüksəldə bilər. ولهذا كثرت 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 الدلائل في القرآن الكريم المرسخة لهذا الأساس المثبتة لهذا الأصل. Deyir ki, və buna görə, və buna görə də Qur'an-ı Kerimdə yəni möhkəm dəlillər çoxdur ki, yəni bu əsası təsdiqləyən dəlillər çoxdur. Bəllə təkadu təxlu ayə min ayatihi min zikril zikrin li asmaillahil husna və sifatihil uliyə. Hətta deyir, elə bir ayə yoxdur ki, demək olar ki, elə bir ayə yoxdur, az qalsın ki, elə bir ayə olmasın ki, Allah Taala'nın orada öz isim və sifətlərini, yüksək uca isim və sifətlərini, gözəl isim və sifətlərini qeyd etməsin. Mimma yadullu dilalatan wadihatan ala ahamiyyati al-ilm biha wad-darurati al-massa li-ma'rifatiha. Bu da ona dəlalət edir, açıq aydın ona dəlalət edir ki, Allah, yəni Allah Taala'nın gözəl isim və sifətlərini bilməyə olan qulun Allah Taala'nın isim və sifətlərini bilməyə olan zəruri ehtiyacına dəlalət edir. Və keyfə lə yətəbəvvə hədihi l-məkənə əl-mənfiyyə və hu əl-qayə əlləti xuliqən nəsu li-əclihə və ucidu li-təhqiqihə fət-təuhidə ləzi xalqallahu l-xalq li-əclihi növən. Və deyir ki, və necə olsun ki, deyir, bu necə olsun ki, bu yəni buna bu məkan bu dərəcəyə hazırlıq olmasın. O dərəcədir ki, bu o qayədir ki, hansı ki insanlar bunun üçün yaradılıb və bu qayəni gerçəkləşdirmək məqsədi ilə insanlar yaradılıblar. Yəni o qayə ki, insanlar bu tövhid qayəsi üzərində yaradılıblar ki, yəni tövhidi gerçəkləşdirsinlər. Bu da iki növ, bu tövhid isə iki növdür. Tövhidul mərifəti vəl isbat, yəni mərifət, yəni Allahı tanımaq və isbat etmək tövhidi. Bu da və huwa yəşməlul iman bi rububiyyətillahi vəl əsmə və sifət. Bu da nəyi əhatə edir? Bu Allah Taala'nı rəbb etmə, yəni isim və sifətləri ilə rəbb etmək və belə iman gətirmək, iman gətirməyi əhatə edir. Və təvhidul iradəti və təvhidul iradəti və tələb. İkincisi isə yəni iradə və tələb tövhididir ki, və huwa təvhidul ibadə. Bu isə ibadət tövhididir. Birinciyə dəlil, yəni birinci tövhidin birinci növünə Allah tanımaq və isbat etmək tövhidinə dəlil Allah Taala'nın bu ayəsidir. Talaq surəsi 12-ci ayə. Allahu-llazi xalaqa səmavati vəl-ard mislahunna yatanazzalul amru baynahunna lit'alamu anna Allah ala kulli şey'in qadir və anna Allah qad ahata bi kulli şey'in ilma. Allah Taala buyurur ki, 7 göyü və yerdən də bir o qədərini yaradan Allahdır. Vəhi onların arasında ona görə nazil olur ki, Allahın hər şeyə qadir olduğunu və Allahın hər şeyi elmi ilə əhatə etdiyini biləsiniz. İkinci növə dəlil isə, yəni tövhidin iradə və tələb, yəni ibadət tövhidinə dəlil isə Əz-Zəriyyat surəsi 56-cı ayədir. Allah Taala buyurur ki: "Və mə xalaqtul cinnə vəl insə illə liyəbudun." Yəni mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım, deyir Allah Taala. Yəni burada da bir fayda var ki, Şeyx Hafiz Allah buyurur ki: "Fil ula xalaqu xalaqa li ta'lamu və fis-saniyə xalaqa li ta'budu fət-təvhid ilmun və əməlun." Subhanallah, çox gözəl faydadır. Deyir ki, birinci ayədə Allah Taala onları yəni bilmələri üçün yaratdı. İkinci ayədə isə
ibadət etmələri üçün yaratdım deyir. Birincidə bilmələri üçün, yəni misallar çəkir göyü və yeri, Allahın göy və yer arasında yaratdıqlarını misal çəkir və bilmələri üçün ki, Allah Taala hər şeyi əhatə etmişdir. Yəni bunu bilmələri üçün yaratdığını deyir. İkinci ayədə isə Allaha ibadət etmələri üçün yaratdığını deyir. Hər ikisi də elm və əməli cəm edir. Birində bilmək elmlə bağlıdır, ikincisi isə ibadət və ibadət də əməllə bağlıdır. Ona görə də çox gözəl faydadır. Deyir ki, tövhid isə elm və əməldir. Və bu iki ayə elm və əməli özündə nə edir? Cəm edir. Sonra deyir ki, وَجَاءَ فِي الْقُرْآنَ آيَاتٍ كَثِيرًا فِيهَا الْأَمْرُ بِتَعَلِّمُ هَذَا الْعِلْمِ الشَّرِيفِ وَالْعِنَايَةِ بِهَذَا الْأَصْلِ الْعَظِيمِ Və deyir ki, Quran-ı Kərimdə bir çox ayələr gəlmişdir ki, orada Allah Taala bu şərəfli elmi öyrənməyi əmr edir və bu əzəmətli əslə diqqət göstərməyi əmr edir. Məsələn, Allah Taala Əl-Bəqərə surəsi 209-cu ayədə buyurur ki, فَعْلَمُ أَنَّ اللَّهَ عَز۪يزٌ حَك۪يمٌ Bilin ki, Allah qüdrətlidir, müdrikdir. Və ya Allah Taala Əl-Bəqərə surəsi 231-ci ayədə buyurmuşdur, وَعْلَمُوا أَنَّ اللَّهَ بِكُلِّ شَيْءٍ عَل۪يمٌ Bilin ki, Allah-u Teala hər şeyi biləndir. Həmçinin Allah-u Teala Əl-Bəqərə surəsi 233-cü ayədə buyurur ki, وَعْلَمُوا أَنَّ اللَّهَ بِمَا تَعْمَلُونَ بَصِيرٌ Bilin ki, həqiqətən də Allah sizin nə etdiklərinizi görəndir. Həmçinin Allah Taala Əl-Bəqərə surəsi 235-ci ayədə buyurur ki, وَعْلَمُوا أَنَّ اللَّهَ غَفُورٌ حَلِيمٌ Bilin ki, Allah bağışlayandır, rəhimlidir. Həmçinin Allah Taala Əl-Bəqərə surəsi 267-ci ayədə buyurur, وَعْلَمُوا أَنَّ اللَّهَ غَنِيٌّ حَمِيدٌ Bilin ki, Allah zəngindir, tərifə layiqdir. Həmçinin Allahu Teala Əl-Maidə surəsi 98-ci ayədə buyurur ki, اَعْلَمُوا أَنَّ اللَّهَ شَدِيدُ الْعِقَابِ وَأَنَّ اللَّهَ غَفُورُ الرَّحِيمِ Agah olun ki, Allah şiddətli cəza verəndir, həmçinin də Allah bağışlayandır, rəhimlidir. Həmçinin Allahu Teala Əl-Ənfal surəsi 40-cı ayədə buyurur ki, فَعْلَمُوا أَنَّ اللَّهَ مَوْلَاكُمْ نِعْمَ الْمَوْلَى وَنِعْمَ النَّصِيرِ Allah Teala buyurur ki, bilin ki, Allah sizin himayədarınızdır. O, nə gözəl himayədar, nə gözəl yardımçıdır. Həmçinin Allah Teala Əl-Bəqərə surəsi 194-cü ayədə buyurur ki, وَعْلَمُوا أَنَّ اللَّهَ مَعَ الْمُتَّقِينَ Bilin ki, Allah müttəqilərlə, yəni ondan qorxanlarla bərabərdir. Və qardaşlar, bu barədə ayələr çoxdur. Təxminən bu mənada olan oxşar ayələr, yəni bilin ki, bu sözlə başlayan, bilin ki, agah olun ki, sözləri ilə başlayan ayələr təxminən 30-a yaxın belə ayələr Quran-ı Kərimdə vardır. وَأَمَّا ذِكْرُ اللَّهِ لِأَسْمَائِهِ وَصِفَاتِهِ فِي الْقُرْآنِ فَهُوَ كَثِيرٌ جِدًّا وَلَا يُقَارَنُ بِهِ ذِكْرُهُ سُبْحَانَهُ لِأَيِّ أَمْرٍ آخَرٍ Amma deyir, Allah Taalanın isim və sifətlərinin Quran-ı Kərimdə qeyd olunması bu olduqca çoxdur və bu وَلَا يُقَارَنُ بِهِ ذِكْرُهُ سُبْحَانَهُ لِأَيِّ أَمْرٍ آخَرٍ Və Allah Taalanın isim və sifətlərinin qeyd olunması Quran-ı Kərimdə o qədər çoxdur ki, bununla heç bir başqa bir məsələni, mövzunu müqayisə etmək mümkün deyildir. İz huwa a'zamu şey'in zukira fil Quran və afdaluhu və arfa'u. Belə olduqda ki, Allah Taalanın isim və sifətləri Quran-ı Kərimdə zikr olunan ən əzəmətli və ən fəzilətli və ən yüksək şeylərdir. Yəni, bu üzdən müqayisə etmək başqa mövzularla doğru deyil və daha çox Allahın isim və sifətləri Quran-ı Kərimdə varid olmuşdur. Məhz elə bu məsələyə aid də Şeyx Əl-İslam İbn Teymiyyə deyir ki, وَالْقُرْآنِ فِيهِ مِنْ ذِكْرِ أَسْمَاءِ اللَّهِ وَصِفَاتِهِ وَأَفْعَالِهِ أَكْثَرْ مِمَّا فِيهِ مِنْ ذِكْرِ الْأَكْلِ وَالشُّرْبِ وَالنِّكَاحِ فِي الْجَنَّةِ Və deyir ki, Allah-u Teala'nın Quran-ı Kərimdə isim və sifətlərinin və feillərinin yəni qeyd olunması Quran-ı Kərimdə yemək, içmək, cənnətdə evlənmək və s. kimi mövzulardan
daha çox yəni zikr olunmuşdur. وَالْآيَاتِ الْمُتَضَمِّنَةِ لِذِكْرِ أَسْمَاءِ اللَّهِ وَصِفَاتِهِ أَعْظَمُ قَدْرًا مِنْ آيَاتِ الْمَعَادِ Və həmçinin deyir, Allah Taalanın isim və sifətlərinin əhatə edən ayələr, ayələr məad haqqında olan ayələrdən daha çox gəlmişdir. Məad, yəni öldükdən sonra diriliş haqqında, haqq hesab haqqında olan haqq hesab günü haqqında, qiyamət günü haqqında olan ayələrdən daha çox sayda gəlmişdir. Fə əzəm əyətun fil Qur'anil kerim əyətil kursi əl-mutadamminətli dəlik. Və Qur'an-ı kərimdə ən əzəmətli ayə olan ayətəl kürsi də bunu özündə əhatə edir. Sonra Şeyx Hafizəhullah qeyd edir ki, Qur'an-ı kərimdə Qur'an-ı kərimin anası sayılan, yəni Ummul Qur'an adı verilən surələrin anası deyək, Fatihə surəsi var və bu barədə əsər zikr edir. Sonra İxlas surəsi var deyir, o surə ki, Qur'an-ı kərimin üçdə birinə bərabərdir. Və sonra deyir ki, وَثَبَتə فِي الصَّحِيْ أَنَّهُ بَشَّرَ أَلَّذِي كَانَ يَقْرَأُهَا وَيَقُولُ اِنِّي لَا اُحِبُّهَا لِأَنَّهَا صِفَةُ الرَّحْمَنِ بِأَنَّ اللَّهَ يُحِبُّهُ Və Buxar və Müslimdə gəldiyinə görə deyir ki, Peyğəmbər yəni sallallahu əleyhi və səlləm müjdələyərdi və yəni İxlas surəsini oxuyanı müjdələyər və onu oxuyardı və deyərdi ki, mən bu surəni sevirəm, çünki orada Rəhmanın sifəti vardır. Yəni Rəhmanın vəsfi vardır. Bi ennallaha yuhibbu. Çünki Allah Taala da yəni onu sevər. Kim onu oxuyarsa Allah Taala onu sevər. Fəbəyyənə ennallaha yuhibbu men yuhibbu zikra sifatih və hədə babun vasi. Və Allah Taala xəbər verir ki, yəni daha doğrusu Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edir ki, Allah Taala onun Qur'an-ı Kərimdə gələn isimlərini, yəni sifətlərini Uca Allahın sifətlərini xatırlayanları Allah Taala sevər. Kim bu sifətləri sevərsə Allah Taala da onu sevər və bu bu mövzu yəni geniş bir mövzudur. وكل هذا واضح الدلالة على أهمية هذا العلم الشريف وعظم شأنه وكثرة خيراته وأوائده. Və deyir ki, bütün bunlar açıq aydın dəlalət edir ki, yəni bu elmin şərəfli olmasına və bu elmin şəninin uca olmasına və çoxlu xeyirlərinin və faydaların gəlirlərinin olmasına dəlalət edir. Və ənnəhu aslu min usulul iman həmçinin dəlalət edir ki, bu imanın əsaslarından olan bir əsasdır. Və ruknun min arkani din və dinin rükünlərindən biridir. Və əsasu min ususu millətəl İslam və bu İslam millətinin, İslam ümmətinin əsaslarından bir əsasdır. Və aleyhi tübnə məqamətət dinər rafiyə və mənaziluhu əl-aliyə və bunun üzərində dinin yüksək məqamları bina olur və dinin uca mənzilləri bunun üzərində bina olur. Bu şərəfli elmin Allah-u Teala'nın gözəl isim və sifətlərinin, ad və sifətlərinin üzərində bina olur. Və keyfə yəstəqimu əmrul bəşəriyyə və tuslihu halun nəs bidunu mərifətihim bifatirihim və bəriihim və xalidihim və razihim. Və necə bu bəşəriyyətin, insan övladının halı necə islah ola bilər, insanların halı necə islah ola bilər o halda ki, onlar öz yaradanlarını tanımasınlar və onları şəkildən şəkilə salan, onları yaradan, onlara surət verən, onları ruzləndirən Allahı tanımadan necə bəşər övladının halı qaydasına düşə bilər. Və dünə mərifətihim bi əsməil husna və sifətihil uliyə və nuutihil kəmilə əddəllə alə kəməlihi və cələlihi və azamətihi. Və həmçinin necə onların halı islah ola bilər ki, onlar Allah Taalanın gözəl ad və sifətlərini, kamilliyə dəlalət edən feillərini kamillik və əzəmət, onun əzəməti və ucalığı nisbətində bilməsinlər. Və ennəhul məbudu bi haqqin və la məbuda bi haqqin siva. Və o Allah ki, o ibadət ediləndir, haqq olaraq ibadət edilən Allahdır və ondan başqa ibadət haqq olar, yəni ondan başqa haqq məbud yoxdur. Yəni ondan başqa haqq ibadət edilən birisi
يخطر، ولكن أكثر الناس شغلهم ما خلق لهم عما خلقوا له. Və Allah üçün təəssüflər ki, insanların çoxusu o qaya çünki yaradılıblar, o şeydən məşğul olublar, nə ilə? Yaradılan şeylərlə məşğul olublar. Halbuki yaradılış qayəsi ilə məşğul olmaqdan daha çox yaradılmış şeylərlə məşğul olublar. Və qad həzzər Allah ibadəhu min zəlikə bi qovlihi Yə əyyuhəl-ləzinə əmənu lə tülhikum əmvalikum və lə əvlədikum ən zikrillə və mən yəfəl zəlikə ulaikə humul xasirun. Allah Taala artıq qullarını bu haldan çəkindirərək buyurmuşdur. Ey iman gətirənlər, sizi mallarınız nə də övladlarınız Allahın zikrindən yayındırmasın. Kim bu, əgər sizdən hər kim bunu edərsə, o kimsələr, yəni ziyana uğrayanlardır. Əl-Münafiqin surəsi 9-cu ayə. Vallahu müstəan və müvəffəq li kulli xeyr. Və Allahdan yardım istəyirik, o bütün xeyirlərə müvəffəq edən, şübhəsiz ki, o Allahdır. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم